Dövlət Gömrük Komitəsinin sabiq sədri Səfər Mehdiyevi saxlayan yol polisləri ilə bağlı yeni xəbər var. Sözü gedən dövlət yol polisi əməkdaşları vəzifələrindən azad edilərək sərəncama götürülüb. Məlumat üçün bildirək ki, bir neçə gün öncə Səfər Mehdiyevin idarə etdiyi avtomobilin saxlanmasını əks etdirən görüntülər yayılıb. Hadisə vaxtı keçmiş sədr idarə etdiyi Mercedes Gelinwagen markalı 90AA978 dövlət qeydiyyat nişanlı avtomobildən düşərək yol polisi əməkdaşlarına hirslənib. Özünü General Polkovnik Mehdiyev kimi təqdim edən Səfər Mehdiyevin onu saxlayan polisə "Nə həyasız adamsan, sirena yandırdığımı görmürsən" dediyi görünüb. Yol polisi isə "Cənab General, nömrədə yazılmır axı kimdir sürən, bizə deyiblər ki, siqnal olmaz" cavabını verib. Daha sonra Gömrük Komitəsinin sabiq rəhbəri avtomobilinə əyləşərək uzaqlaşıb.